Xaricdə təhsil adı ilə təhsildən xaric olanlar, işbazların xaricdə təhsil tələsinə düşməmək üçün abituriyentlər nələrə diqqət yetirməlidir? Qarışıq yazılan hesablara görə restoranlar cərimə olunacaqlar. Belə hallarla üzləşən müştərilər nə etməlidir? Bölgələrdə standart ət kəsim məntəqələri yaradılacaq. Bəs pərakəndə satışla məşğul olan qəssabların aqibəti necə olacaq? Bütün bunları və yaşanan hər bir şeyi səhər 7:40-dan etibarən Günədoğuda izləyə bilərsiniz.